şok geçiren de var. Ve mevzu Rekkase Fatime Feteliyeva. Böyle bir paraşa bırakıp ki güya neçem 2000. yılda ben onun dükkanından Arap kostümü götürmüşüm. 2000. yılda 2000 dedi de 2000. yılda ben toyum 1996. yılda olupsa 2000. yılda benim 1 yaşında oğlum vardı ve ben hiçbir meclise, hiçbir toya gitmirdim. Ümumiyyətlə mən evdar qadınıydım 2000. yılda. Ve Bakı metropoliteninde tunel qurğularının rəisi olan Novruz Cəfərovun gəliniydim. Rəhmətlik Novruz Cəfərovun. Bu bir. Yox, 2000'den bu yana, nə bilim, 2005, 2006, 2007 filan deyilirsə, heç mən onda, 2000'de mən Fatimə'ni də tanımırdım. 2000'den üzü yuxarı, nə bilim, 5'den yuxarı deyilirsə, 2005'den yuxarı mən artıq toylarda tamada qismində çıxış edirdim. Və tamada qismində də çıxış edərkən, təbii olaraq o kostyuma mənim ehtiyacım ola bilməzdi. Əgər xınayaxtı dövrümüzü hesablasaq, bu edir 2013. 2012 belə. O zamanlar Fatimə Fətəliyevanın bir xonça dükkanı vardı və həmin dükkanda milli paltarları, kostyumları, müxtəlif rəqslərin kostyumlarını kiraya verirdi. Və həmin müddətdə də tanıdığımız yalnız o dükkanı idi ki, orada prakat paltar verilirdi və oradan da qruplar üçün rəqs paltarları götürürdük. Dəfələrlə milli rəqslərinin paltarlarını mən həmin dükkandan götürmüşəm. Həmçinin də ərəb kostyumlarını götürə bilərəm. Belə ki, burada indi bir gülməli məsələ odur ki, mənə çoxları yazır ki, hara getmişdin, hara getmişdin? Fatimə də mənə deyir ki, paltarı götürüb hara getmişdin? Mən indi bilmişəm ki, sən demə Fatimə oriental oynayanıymış. Mən onu bilmirdim. Mən elə bilirdim, indisk oynayır. Bu yaxınlarda bir paylaşım etmişəm ki, bir rəqqasə reklam etdiyi məkanlardan birini zəng edib, ağzına gələn deyib, xülasə ki, mən niyə çağırmırsınız, mən incə-mincəyəm, o kör-köbutdur. Mənim, belə deyim də, bax, bu muskullu isti bədənim var, bax, bu bədən. Bu həmişə belə olub. Mən selyotik olmamışam da, yəni mən həmişə tutarlı, hünərli bir adam olmuşam. Həmişə mənim baba belə, bax görürsünüz, bax, mən belə qız olmuşam, həmişədən. Bunu göstərib kimisə qorxutmuram. Yəni belə olmuşam da, mən belə lırt, ayaqda ölən, əyrimçə olmamışam həyatım boyu. Və indi sizə sual verirəm. Fatimənin parametrlərini gözünüzün qabağına gətirin. Fatimə 1,50-dir yəqin də boyu, bilmirəm. 1,50 olar, 1,55 olar. Da ondan yuxarı düşünmürəm onun boyu var. 1,56 olar məsələn. Hələ özünü öldürsün 1,60 olsun ki, bu rəqqasə standart boyu deyil də. Beynəlxalq rəqqasələrin standart boyu 1,70-dən yuxarı olmalıdır. Yəni 1,50 boyu incə də bir qadındır. Olsun bunun qalap çəkisi 48 kilo. Aha özünü öldürsün 50 kilo. Hə, sonra. Mən də ömrü boyu 85'ten 80'e oynamışam. Yani minimum 80, maksimum 85 kilo çekim. Boyum da 1,74. Fatimənin kostümünü benim üzerimde təsəvvür edirsiniz. Lap tutaq ki almışam deyirlər. O mən onu neyini bilərəm? Fatimənin kostümü benim haramda dayanar məsələn. Oriental kostüm peşəkar bir kostümdür. Onu kiraya verirsənsə, ki bizim qruplarımız var, bu yaxınlarda çox möhtəbər məmurlarımızdan birinin balasının xınası idi, bizə 8 oriental kostüm lazım oldu. İndi biz bunun birini
Rinka'dan birini, Kama'dan birini, Ayten'den birini, Aygün'den bile bile yıksak, onda bunların hamısı bizim arkamızca durup desek ki göresem bu paltarı bu neyin yiyir? Fatime, sen ne iş gördün? Ben senin adını çekmemişim. Ben senin sözünü danışmamışım. Ben ümumiyetle bilmirdim sen Oriental oynuyorsan. Hansısa Oriental reksin ifratına varan bir rekkasiye müracaat eləmişəm. Orada özümü niye görmüşsən? Ve niye bu hədde çatdırdın ki, məhkəmə predmeti olan şərəf ve ləyaqətin alçaldılmasını dilinə getirdin? Mən gururla deyirəm. Mən əsker anasıyam. Mən müəllim anasıyam. Mənim uşaqlarım içki nədir bilməz. Mənim uşaqlarım pis vərdişlər etməz. Mən vətənə qeyrətli oğlanlar böyütmüşəm. El oğlanların anası gedib gizlində oriental oynamaz. Mənim öz qaydalarım var. Özümə qoyulan qadağalarım var. Sənin sözünə inanan sənin tayların olar. Sən ağılda insanlar olar. Bax, evinde belə icazı vermirdiler o videonu sənə çekmeye. Döndü, orada bakalıydı, neydi? Sən bütün hallarda üzr istəməlisən. Bütün hallarda. Ya belə necə ki öz səhifəndən açıb, ağlına gələni danışanda özünü idare edə bilmədiyin üçün biraz özünə çəki düzən verib, elə buradan da öz aynanla, öz səhifənin aynasından da oradan məndən üzr istəməlisin. Çünki mən sənin adını heç harda çəkməmişəm. Ya da dediklərini sübut eləməlisin. Səndən kostyum götürülübsə, bu bir dükandısa, hanı sənin çəkin? Bütün hallarda sən dükandan bir kostyum satmışsansa bunun çəki var. Prokat vermişsənsə bu da ödənişlidir, bunun da çəki var. Sən dediyin ili yadına sal, hansı ildirsə. Həmin ilin vergi hesabçasına gir. Həmin o vergidə bax gör ki, həmin kostyumu neçəyə vermişsən, kime vermişsən və həmin il nə qədər vergi ödəmişsən. Çox maraqlı gəldi mənə. Sən nə iş gördün Fatimə? Sən bir əsker anasının əxlaqına dil mi uzattın? Mən özümü heç kimlə reklam eləməmişəm bugünə qədər. Mən, hey, eşidirsiniz, mən oğlum əsker göndərdim deyə bağırmamışam ki, sən eləsən, ölkə ilə bir olardı. Mən düşünürəm ki, bu mənim oğlumun borcudur, getməlidir. Amma mən ordumuza oğul verməmişəm ki, burada mənə kimlərsə əxlaq dili uzatsın. Məni bu ölkə qoruya bilmirsə, əsgər anasını bu ölkə qoruya bilmirsə, ona rəqqasələr belə dil uzadırsa, o zaman mən ölkəmdən sual verəcəm. Mənim qeyrətimi qoruyan oğlu sizə niyə vermişəm ki? Vermişəm ki, mənim müdafiə eləyən olmasın burada. Namusuma dil uzatsınlar. Olar bu. Olmaz. Demək ki, dövlətin qanunları var. Dövlətin məhkəməsi var. Gələrsən ora, 28 marta qədər məhkəmələr bağlıdır və xəbərim olduğuna görə eşitmişəm ki, martın 28-də də sən özünə doğum günü keçirdirsən və həmin günü təəssüf edirəm ki, mənim sənə hədiyyəm məhkəmə olacaq. Və məhkəməyə qədər sənin üzr istəməyə şansın var. Elə də üzr istəyəcəksən, belə də üzr istəyəcəksən. Çünki səndən biri paltar alırsa, o paltarı pis niyyətə istifadə eləməyini sən düşünə bilirsənsə, sənə müştəri gəlməməlidir. Gəlinlər var ki, özün də yaxşı bilirsən. Elə bir şeylər istəyirlər ki bizdən. Biz həmin onların istəklərini yerinə yetirərkən,
Sakin dururum. Sen bugün böyle bir reks grubu, böyle bir ordusu, 51-52 nefer adamla hınaya giden böyle bir ordusu olan insanın üniforma istemeyini ayrı yere yozmuş. Üste gel, çekine bak, çekime bak. Senin paltarın benim ayağımın birinden geçmez. Çünkü ben etli butlu adamım. Ben böyle ayak dölen, eğrimçe dölen. Sana eğrimçe demir ama yani benim görüntümle sen uygun gelmirsen. Sen paltarını ben götürebilirim. İmkanı yoktu. İşçilerim götürebilir. Sefer öncesi kamandamdan kimese lazım olabilir. Bunu senden ben alabilirim. Milliler de ben alırdım. Ama ben senin paltarını giyinebilmem. İmkanı yoktur. Odur ki o değil seni yumazını. Ben danıştığım için cemaatime pul verir. Oynadığım için vermir. Oriental rekkaseler de tehkir eleme. Oriental reks büyük bir medeniyettir. O kostüm de çok değerli bir üniformadır. Onlar tehkir eleme olmaz. Niye böyle yavaş danışırım? Çünkü gece saat 3'e yakınlaşır ve ben ziyafetten gelip ancak oldu giyinip aynımı değişene kadar bir çayımı içene kadar vakit gitti. Seninle mülayim danışırım. Bugün anan bana minnete yığmıştı. Anan dedi ki siz barışmalısınız. Ben indi başa düştüm ki sen demesen benden küslüymüşsün. Benim de haberim yoktu. Benim haberim olsa geçen haftalarda benden Xəzər magazin soruştu. Toya Fatime'yi çağıracaksın. Dedim niye çağırmıyorum Fatime düşmen balası diye ki. Özünü de çağırırım, erini de çağırırım. Ben seninle küslü olsam. Bunu niye diyeyim ki? Sen haçan küsende önce bize bir haber ile yaxşı. Haber et ki ben indi seninle küslüyüm. Sonra bir de barışmak fikrine dalanda bir de yığarsan ki ben seninle barıştım. Ama ekrana Nazile Seferli diye namus lekesi atabilmezsin. Ben iki oğlun, iki gayretli oğlun anasıyım. Özünden sonra geriden gelen nesle problem açma. Yaxşı, sağ ol.